Avstraliyalı tanınmış sağlam həyat mütəxəssisi Barbara O'Neil hipokampusda beynin bir hissəsində yeni hüceyrələrin böyüməsini stimullaşdıra biləcək 3 şok edici metodu açıqlayıb. Mütəxəssis ilk sırada oruc tutmağı göstərib. O'Neil bunun asan yolunu izah edib: kral kimi səhər yeməyi, kraliça kimi şam yeməyi və sonra səhərə qədər 18 saat oruc tutmaq. Yeməkdən imtina etmək bədən üçün bir şokdur, müsbət mənada şok. Bu beyni stimullaşdıran və organizmi cavanlaşdıran amillərdəndir. İkinci, isti soyuqdur. Mütəxəssis ikinci sıradə duş qəbul edən zaman hər isti su axınından sonra dərhal soyuq su altında dayanmağı məsləhət görür. Bu su dərəcəsinin kontrasti yeni beyin hüceyrələri ifraz edir. Üçüncü, yüksək templi və intervallı məşqlər. Bu üçüncü metod orqanizmə şok effekti verir və immunitet sistemini aktivləşdirməyə köməklik göstərir. Sağlam həyat üçün sürətlə qaçmaq, bir müddət dincəlmək və Əvvəlkə templə yenidən qaçmaq Avstraliyalı tanınmış sağlam həyat mütəxəssisinin sağlamlıq sirrləridir.